Şamaxıda yol polisi maraqlı aksiya keçirib. Polis əməkdaşları sürücüləri bir-bir saxlayaraq onlara bayraq hədiyyə ediblər. Dövlət yol polisi və rayon gənclər və idman idarəsinin təşkilatçılığı ilə keçirilən aksiyada məqsəd insanların diqqətini əlamətlər günə yönəltməklə dövlət rəmzlərinin hamı üçün müqəddəs olduğunu xatırlatmaqdır. Ağlamağımızın səbəbi bugün respublikamızda bayraq günü münasibətilə təbrik edirəm. Ordumdan olsa Şuşada, Qarabağda sancaq bayrağı.